Deməli, pasiyentimiz 55 yaşında kəskin öddaş xəstəliyinə bizə müraciət etmişdi. Xəstənin anamnezində gemolitik anemiya xəstəliyi var. Buna görə çox riskli xəstələr qrupundandır. Ancaq dünən əməliyyat elədik. Bugün şükür Allah yaxşıdır, ayaq üstədir. Və artıq evə göndəririk. Kontrol müayinələrimizi elədik. Hər şey yaxşıdır. Çox gözəl, hər şey yaxşı. Buyur. Yaxşı evək verirdik. Çox sağ olun sizin kimi. Çox sağ olun. Bizə etibar ediniz. Çox sağ olun. Çox var olun. Heç bir narazıçılığı yoxdur. Hamısı gözəl. Geri yerində, vaxtı-vaxtında hər şey verirlər. Sağ olsun. Sağ olun. Çox sağ olun. Keçmiş olsun. Çox sağ olun.